Arda kaldı. Ömrü boyu cezişirdi ama. Zeyn dilemiş ama olmadı iki defa. Doktorumu da affet herif ama. Ay Mecid Hardasan gözümüz yolda kaldı. Aa, gelmedi ya bir. Akşam oldu ya. Mübarekti, mübarekti. Mübarek hayırlı olsun değerli. Mübarekti, şahlıklara süre sağlık. Çocuğum buna çattı, ne terdi, hoş bize geldi. Her bir bizi hoş gördüğü el tamaşaçılar, kent sayağının növbəti efiri başlayır. Bugünkü qonağım benim için, yəqin ki her birim için değerli sənətkarlardır, söz ustalarıdır. Ruslan Müşfiqabad bugün bizləndi. Mirfərid Zirəli və Rəşad qardaşımız Şamaxılı. Bu günlərim inanıram maraqlı bir gün olacaq. Çünki kənd sayağı həyat yaşamaq yaxşı şeydir də. Kənd həyatından gözəl nə var ki? Sağlamlıq burada, nə bilim, yeyib içmək burada. Həmçə şəhərdə qalmaq olmaq istəyir, arada kənd. Nə deyirsiniz uşaqlar, başlayaq bir dənə? Başlayaq, bu bir dənə sürü baxaq da bizi də gəzdirir. Sürü baxaq yox, bəs gedməliyik. Gəzdir də bizi. Kənd sayağı yemək bişirmək lazımdır. Kim nə iş görür? Yemək bişirə bilirsən ümumiyyətlə? Ben yaxşı samovar dəmirəm. Hə, bəs mürfəsi. Köməkləşib bir şey sadar ortaya inşallah. Biz köməkləşib yenə. Onda ocaq işinə də baxarsınız da, ocağa baxarsınız. Birimiz ocaq, birimiz. Hələ Şamaxı şairlərinin ocağıdır. Elə isə onda bir tər dətər yerləşirik bura. Sən mi? Biz yer tapacağıq. Sən gələrsən. Bir nəfərlik götürmüşsən, hə bunu. Lezzet başkan da, kardeşler. Hava da zordu ya. Ha, maşallah ben de hava da yaptım. Ha, bomba. Çaktık mekana. Bəh. Mənzərədir diye. Ay, şəhidim çatdıq, şükür Allah. Şükür. Ay, məsələn, neçə motordur bu? Qaqa, 4-8-dir. Marmanlı gedir, abi, hep çatdıq maşallah. X5 motoru qoyublar, 4-8. Mən qeyd edeyim ki, bugün hansı kənddəyik, bu kəndin adı nədir? Şamaxın Sarxan kəndindir bugün. Sarxan kəndindəyik və bütün, belə deyək, təşkilatçılıq da hər şeyi bizim Rəşad qardaşımız eləyib. Sənə əvvəzdən təşəkkür edirik hər şeyə görə. Xoş gəlmiş. Gedək, hələ qabaqda sürprizlər də var. Çünki oynamaq da var, oxumaq da var, meyxana da var, qırğır. Bir dənə Şamaxlı sənətçilər gözləyir. Bəli, bizi gözləyir orada. Getdik. Hə, biz gəldik, çatdıq. Burada kimlər var, kimlər var? Mehman da bugün buradadır. Mehman, səni də xoş gördük. Salam əleyküm, xoş gəlmişsiniz. Çox sağ ol, təşəkkürlər. Bu da Kərimdir. Kərim də Zaban Kifariz qardaşımız. Vəziyyət necədir? Meyman, neynirsən? Nətlərsən, Meyman. Nətlərsən, xoş gördük. Bugün neynirik? Çığırtma bişirəcəyi toyuqdan, soğançayla və üstündə də yumurta. Mənə gəl, maraqlı olar da. Əsr kənd çolpası. Bəli, kənd çolpası ilə ama bax, çox kənd çolpası bu. Bəli. Yumurtalar peçatdır. Çünki peçat şairlər buradadır. Hər şey peçat olmalıdır bu cür. Əvvəlcə deyirəm, bir bölüşək görək kim nə iş görəcək. Mən məsəl üçün indi toyuq doğrayaram, burada salat da hazırlamaq lazım olacaq. Mən çay işinə baxıram. Çay verərsən. Onu burada ocaq da qalamaq lazımdır. Ocağa qalayaram. Ocağı Mirfəri. Burada kömək eləyərik. Orada da kömək. Onda köməkləşib bir şey eləyərik. Amma deyirəm, əziz tamaşaçılar, başlamazdan öncə, əgər bizim sənətkarlar, bizim şairlər buradadırsa, deyirdim elə birinci bir qafiyə tutasız. Bir dənə deyək, ondan sonra işimizə başlayaq. Deyək, sonra yeyək. Göçək. Hara çatdın deməklə pul olsun, arzularım görüm qəbul olsun. Hər kəsən bir işlə məşğul olsun, sən samavar dəmlə yemək mənni. Sən samavar dəmlə yemək mənni. Sən samavar dəmlə yemək mənni. Sən
samavar demle yemeyi menliyim. Gel sana hazırlayayım her şeyi ben. Seyit olumu kelme ve desteyim ben. Pazarmıram yemeği pişirmeyim ben. Süfreye lazımdı bezeymenlik. Süfreye lazımdı bezeymenlik. Sen samavar demle yemeymenlik. Sen samavar demle yemeymenlik. He görüşmüşü yine bizim ünvanda. Var ne güzel menzere Tarhanda. Sözsüz nedir musiqi mehmanda. Hamı için hoş arzu diley menni. Hamı için hoş arzu diley menni. Sen samavar demle yemey menni. Sen samavar demle yemey menni. Sözləyirəm başqa bir aləmlə. Sən kədəri qatma qinan qəmlə. Ruslan orada sən çayvı dəmlə. Yumurta pomidor göbələy mənni. Yumurta pomidor göbələy mənni. Sən samavar dəmlə yemey mənni. Sən samavar dəmlə yemey mənni. Hayatının güzel ahengi lazım olar oynaya ruh zengi. Bir tane çay verim sana pür rengi. İçine de lazımdı mihey menni. İçine de lazımdı mihey menni. Sen samavar demle yemey menni. Sen samavar demle yemey menni. Növbət atıb dur ötürmüsüzsüz. Mənə də yardım əli yetirmüsüzsüz. Hər özə bir iş götürmüsüzsüz. Süfriyə doğramaq çörək mənni. Süfriyə doğramaq çörək mənni. Sən samavar dəmlə yemey mənni. Sən samavar dəmlə yemey mənni. Məsəl var ki, var bugünün sabası. Sabası bir fəriddir, bir Allahın bəvası. Bəvası mənə düşübdür Şamaxının havası. Ah, quşu meyxanə demək mənni. Ah, quşu meyxanə demək mənni. Sən samavar dəmlə yemək mənni. Sən samavar dəmlə yemək mənni. Bayaq Ruslan nətər dedin? Dedin də hərə öz işinin başıdır. Hə, işdən məşğul olmaq lazımdır. Ruslan, sən samavarın orada. Bax, ora qalamaq lazımdır. Çünki burada indi mən inanıram ki... Sən toyuğu doğrayana kimi biz də ocağı yavaş-yavaş qalmaq lazımdır. Yaxşı, eləyin. Elə də eləyin. Doğramaq lazımdır bunları, yoxsa... Elə də eləyin. İndi bu deyə balta da var da, orada balta da var. Bir dənə balta. Ay, Mir Fərid, bəli, bəli. Bir sual verim sənə. Buyur, buyur. Qədimyanə deyəndə Mir Fərid yada düşür. Bax, o qədimyanə nədir? Qədimyanə deyəndə birinci bizim... Allah rəhmət eləsin ölənlərə, qalanlara can sağlıq. Bizim ustadlarımız yada düşür, onlara da sağ olanları buradan salamlayırıq. Biz də bacardığımız qədər istəyirik ki, klasik meyxananı qoruyaq, saxlayaq, yaşadaq. Hələ ki, mən elə deyirəm ki, öhdəsindən az da olsa gəlirik. Yo, maşallah, maşallah, az da olsa yox, xeylə öhdəsindən gəlirsiniz. Amma çətin deyil ki, Aymir Fərid meyxanı belə. Meyxana bir sənət kimi çətin sənətdir. Amma şükür Allah, Allah Teala az da olsa, biraz da olsa istedad verib, öhdəsindən gəlirik. Bu dəqiqə sənə rəqibin kimdir? Mənə rəqibim burada yoxdur.
Hayırlısı ne deyir? Allah hamını canını sağ eləsin. Düz deyir de, sen burası sənətçi Allah sağırma mısın? Ruslan, aycan. Tələbə belə var yoxsa? Açığı deyim, tələbə zadı yetişdirilməyə zadı yoxdur hələ şey. Amma bir dənə tələbəm var, elə müşbirabatda qalır, Rauf adında. Qabiliyyətli qanazalı uşaqdır, təzə başlayıb. İnşallah mən də elə onu istiqamətləndirirəm də, öz bildiğimdən, bazardığımdan. Yəni, meyxana aləmində usta bir tövbəti yoxdur, usta bana da istiqamət verə bilər ki, məsələn, meyxana öyrədə bilməz. Ha, yəni, meyxana öyrədmək olmur, ha? Hə, burada məsələn, səhnə məsələlərində, məsələn, sözü harada işlədib, işlədməməyində, bu sözü işlədib. O fərqi var, ha? Bəli, bəli, əlbəttə ki. Meyxana deyən bir dəqiqə, bir sən nə qədər məcək? YouTube-dan öyrənib çıxanlar, fikri istedadlar, qarışıb aləm bilmir. Bəs Ruslan, o deyirsən sözü vaxtında, yerində demək. Bu nətər olur sözü vaxtında və yerində deyirsən? O məsələ odur ki, qurbanım Allah, o elə bir şeydir ki, istedadlı. O, biz hənizə deyir, o peyğəmbərlərə vəh gəlir, şairlərə ilham. Yəni, bu ilhamdır Allah tərəfindən. Yəni, sən bir sözü mənə işlədəndə və yaxud bir mövzunu deyəndə, o ani momentdə avtomatik mənə beynimdə o söz düzəlir. Bildiğin, söz düzəlir, məncə başlayıram onu elə o şeir formasında, musiqi üstündə. Çünki mən izləyirəm də Mənə o qədər maraqlı gəlir, bir də görürsən, elə sual verilir meyxana ilə də və dərhal da elə cavab gəlir. Bəli, bax, meyxana deyənin üstünlüyü sənətkar olmağı ondan irəli gəlir ki, Dərhal cavab verir. Cavab verməkdən də var. Meyxana deyən var ki, ona elə 5 dənə sual verərsən, heç birinin cavabını verə bilmək. Onu görə məlumatın olmalıdır, təcrübən olmalıdır, mütaliyyən olmalıdır. Demək olar ki, o hər sahədən nə qədər bağlarsan, öyrənmə, anlayışın olmalıdır. Bəli, yəni oturub köklənməməlisən, hansı ədəbiyyatda. Bütün dünyavi elmlərdə, məsəl üçün, sosial şəbəkə, internet dövrüdür də. Bir görsən, məsəl üçün, maşın motorundan sual verirlər. Hə, verdim, məsəl üçün ki, hə, filan maşın necə maşındır? Məsəl üçün, ondan məlumatın var ki, hə, o maşın belədir, bu maşın belədir. Dərhal cavab verirsin. Rəşad. Acam, Birazdan, inşallah sənin o yeni mahnıva qulaq asarıq hamımız bir yerdə. Əslində, yeni dörməcdən, amma Kaliyeramda ən uğurlu mahnıdır. Ən uğurlusu. Nə vaxt istehsal olunub, belə deyək. Səhv eləmirəmsə, 2017-də. 2017. Hə, amma çox gözəl mahnıdır da. İndi birazdan... Hələ də qüvvələdir. Hə, o mahnı yanı heç vaxt moddan düşmür, hələ hər yerdə qulaq asılır. Birazdan dinləyər, inşallah. Sən, Rəşad, nə qədər vaxtı meyxana deyirsən, belə deyək? Bir era. Eramızdan əvvəl o deyirləri, olub belə şeylər, babıdır, Rəşad ilə. Ax qoyunlu, qara qoyunlu dövlətindən sonra başlayır. Bir, iki, üç, dörd nəfər səhə qarşı gedirlər, ha, Ruslan. Sən təksən burada, Samavarda, dörd nəfər oradadır. Ruslan özünə işinə... İndi görək, o dörd nəfər o işin öhdəsindən gələ biləcək. Mən bir dənə Samavarın ocağını yandırıcı qaynadırım, onlar da bir dənə yemin ocağını qalıya bilmir. Sən məcid kənd uşağı seçilir, odunlar hazırdır. Özsən yaxşı qalanmalıyız, ne yaramızdan əvvəl yaşamışsan, odağı dövründə. Bəli. Siz elə ən çətin işi mənə tapışırdınız, İknars ha. O deyir, adı sənin, adı mənimdədir. Özdə belələri problem yox, köməklər şey eləyər. Mirvər də amma yaman qaçdı. Hələ də, sən narahat olma, bunu doğrayana qədər biz ocaq qalıyıb, doğramağa kömək lazımdır. Mirfərid özü seyir balasıdır, ozaqdır da, ancaq ozaq işlərini məşğul. Həm də əlində xeyir var. Bugün mehmanın, belə deyək də, ana vətənindəyik. Bəli, bəli. Bugün mehman da çox canfəşanlıq eləyir. Ay, Mirfərid. Məcid mənli bir qullu. Belə sən seyir. Balta ilə gəlib, ha, özdən. Bax, indi belə deyək də, çətin anda üstüdə qalmışıq, belə işləyir. Nə vaxtsa olub, Ruslan, meyxanada çətin anlarda qalasan? Olub, o bütün meyxana deyənlərdə olub. Məsəl üçün, harada, kimlə deyəndə? Ümumiyyətlə, ən yaxşı meyxana deyənlərlə meyxana deyəndə həmşə məsuliyyətdə olursan və o çətinliyə hazır olursan ki, ola bilər ki, orada çətin vəziyyətə düşə biləsən. Yəni, bütün rəqiblər bir-birindən məcədə onu hiss eləyirlər. Həmşə yaxşı meyxana deyənlər iki nəfər qarşı-qarşıya deyəndə bir-birindən ehtiyat edirlər. Çünki onun da istedadının arasında olmağına... Hər an nəsə deyə bilər də. Ola bilər ki, çətin vəziyyətə çalar səni, çıxa bilmərsən də, yaxud da ki, təcrübən varsa çıxa bilərsən. Baxır da, olur. Qorxduğun kimdir, Mirfərid? Ki, birdən elə bir çətin vəziyyət. İndi qorxduğun deməyək də, indi... Ehtiyat elədik. Ehtiyat elədik. Demə də, demə də. Baxmıram, baxmıram. Ruslan, sözü olmasın, elə yaxşı deyənlərlə deyəndə
istər istəməz hər bir meyxana deyən ehtiyac saxlayır. Bir də ən çətin meyxana demək, meyxana deyə bilməyəndir. Çünki ağzına gəldi deyir. O fikirləşmir, məsuliyyət daşımır. O həmişə elədir, güclü komandalar futbolda da, elə zəif komandaya uduzurlar. Bəli. Topu nətər gəldi atırlar. Axır gecədi qapıya. Ümumiyyətlə, kənd həyatında yemək bişirmək, kənd həyatında nə bilmək, bir samavar qaynatmaq çox zövq verir adama. Burada elə duz çörəyi də yiyirsən, ləzzət edirsən. Biz əvvəllər kətdə nə edirdik? Təndir çörəyi ilə yekə pomidor. Bizə dirlikdən qırırsan pomidoru. Şimdi zirədə maşallah parniklər soxdur da. O da niyə yoxdur? Çünki, baxmalı, hər şey əvvəlki kimi döydü artıq. Kənd pomidoru, həyətdə, təbii, darmansız, davasız. Zirənin pomidoru mən deyərdim ki, dünyada tanınmış. Bəli, bəli. Dünyada. Bəli. O da bizim hər birimizin uğurudur. Azərbaycanın istənilən məhsul. Zirənin pomidoru, zirənin qarpızı. Qarpızı. Hazırda göbələk. Bəli, zirənin qarpızından arda var. Zirənin şairindən arda. Azərbaycanın iki dənə ən gözəl qarpız datdı zirədə, Sabirabadda. Buradan zirəlilərə də salam deyirik. Biz də salam deyirik. Biz də salam deyirik. Bəs yaxşı, bir sənin o niyə at çəkmirlər bəzən? Bu məsəl üçün mən belə deyək də, indi mənə sual verən olsa ki, məcəd aktyorların arasında belə deyək, rəqiblərim varmı? Mən məsəl üçün deyirəm ki, hə, var. Məsəl üçün, yaxşı, necə ki, bayaq Ruslan deyirik ki, güclü deyənlə adam biraz ehtiyat edir. Məsəl üçün, mən deyilə aktyorlar var ki, məsəl üçün, onlarla hər hansısa bir filmdə çəkəndə ehtiyat edirəm. Amma məsəl üçün, mənə o sualı verən olsaydı, mən at çəkərdim, kimlərdir? Siz niyə at çəkmirsiniz? Biz fikirləşirik ki, at çəkməyə ehtiyac yoxdur, yəni. Yox, bizdə at çəkmək niyə yoxdur? Məsəl üçün, meyxana deyənlərdə belə bir şey var ki, hamı özünü güclü bilir. Yəni, hamı. Amma məsələ odur ki, meyxana deyənlər özü yaxşı bilir kim güclüdür, kim zəifdir. Mən durub indi, məsəl üçün, 5 nəfə adını çəksəm burada, 15 nəfər də qırağda məndən incəcək ki, Məhəmad mən zəif meyxana deyirdim, yəni, ya münasibətin var, şey deyə bilmirsən. Sual verirsən ki, kim yaxşı meyxana deyir, ad çəkmək üçün deyir, ki, 5 dənə meyxana deyən ad çəkmək. Mən eləyirəm ki, bugünləri məsələn də arada olan meyxana deyənlər ki var, belə üzdə olan meyxana deyənlər ki var, tanınırlar kifayət qədər, onlar xalqın seçimidir, xalq onları seçib, bəyənirsə, demək, mən eləyirəm ki, onlar elə ehtiyat eləməli şairlərdir. Sən yanımdan can ayrıldı canımdan düşdü ruhum taqətdən yoruldum bu həsrətdən həsrətindən gözlər yaş səni sevməzdim mən kaş çünki sən hiç müddətdən eşki saldın qiymətdən tutaram eşkimi ancaq baha mən səni tapşırıram tək Allaha mən bu şəhərdən baş götürüb daha mən gedirəm Üzüb hər bir şeydən soyuyub, özümü bu soyuqluqdan qoruyub Bu şəhərdə xatirələrimi qoyub gedirəm Tuturam eşkimi ancaq baha mən, səni tapşırıram tək Allaha mən Bu şəhərdən baş götürüb daha mən gedirəm Əl üzüb hər bir şeydən soyuyub, özümü bu soyuqluqdan qoruyub Bu şəhərdə xatirələrimi qoyub gedirəm Keçəcək sən sizinlər,
senden kalan şekiller. Kuru eşyadır cansız, kavuşmamız imkansız. Bil ki tekliği boşluğudur, bitmemiş serhoşluğudur. Bu ne dehtir dermansız, bana verdim vicdansız. Tuturam eşkimi ancak baha ben, seni tapşırıram tek Allah'a ben. Bu şehirden baş götürüp daha ben gidirim. Hel üzüp her bir şeyden soyuyup, özümü bu soyukluğdan koruyup, bu şehirde hatirelerimi koyup gedirem. Tuturam eşkimi ancak baha ben, seni tapşırıram tek Allah'a ben. Bu şehirden baş götürüp daha ben gedirem. Hel üzüp her bir şeyden soyuyup, özümü bu soyukluğdan koruyup, bu şehirde hatirelerimi koyup gedirem. Ancak baha ben, seni tapşırıram tek Allah'a ben. Bu şehirden baş götürüp daha ben gedirem. El üzüp her bir şeyden soyuyup, özümü bu soyukluğdan koruyup, bu şehirde hatirelerimi koyup gedirem. Tuturam eşkimi ancak baha ben, seni tapşırıram tek Allah'a ben. Bu şehirden baş götürüp daha ben gedirem. El üzüp her bir şeyden soyuyup, özümü bu soyukluğdan koruyup, bu şehirde hatirelerimi koyup gedirem. Sözler var ha. Deyip hatırları deyip burada koyup gedirəm. İndi bunu indi ona göre vırdıq ki ərisin son. Bəli, qoç eksin canına. Həlim olsun. Mehmanam qarmonda gözəl ifa edir, həm sintezatorda. Sintezatorlu çalanların içində ən güclü xiridarsan da. Bəli, bəli. Hormat ki. Ən sənətkar da şahidi mehman olur da. Hə. Toylarda. Qız mehman bir şey yaxşıdır ki mehman hər il bütün avadanlığına təzəliyir. Təzəliyir. Yəni iş görən adam, zarafatsız iş görən adam. Bilirəm, bayaq elə gələn kimi gördüm sintezator onun. Hə, mehmanda yoxdur söhbət yoxdur da. Toyda 10 nəfər meyxanadan oturur. Hər yerə bir dənə mikrofon verir onda. Yəni iş görən adam. Bundan artıq iş nətər olar. Mən indi bax bir fərdə mikrofon verməyim. Sonra mən dedim ki, ona gördüm mən bilmədim. Bu düzgün bax. Bəli. Opçi nə qədər mikrofon var ümumi? Bəli, 15 dənə var. Hamısı da eyni vaxtda işləy olur da. Hə, özü də bilir ki, kim necə xoşlayır. Neçə kanaldır o? 16 24 kanal. Ola. 24 dənə mikrofon. 24 dənə meyxana deyən istədiyi yerə yığışa bilər mehman çağıra bilər. Bəli. Bəli. Hamıda hər yer bir mikrofon. Deyirəm elə qəzəlxanlar burada olmuşkən bir hərəsindən bir az da olsa bir qəzəl və yaxud şeir eşidək. Gəlsin im. Mehman Şamaxlı, buyur qardaş. Arzusuz ümitsiz yaşamaq olmur. Gərək yaşayanın arzusu olsun. Ümidli insanın gülləri solmur. Yetər ki yaşamaq duyğusu olsun. Qoy zaman güdməsin nəsə bəndədən. Bəndə qoy zamanın oğrusu olsun. Keçdikcə həyatda itirəndədən canında Allahın qorxusu olsun. Oxusun. Oxusun avazla şövqlə Qur'anı, gözəl tələffüsü vurğusu olsun, cəhənnəm yelindən alsın imanı, o Allah yolunun yolcusu olsun. Bilirəm, bilirəm bu olmur hər bir bəndədə, istədim şeirimin mövzusu olsun, Allaha təvəkkül iman məndə də, asığı istərdim doğrusu olsun, asığı istərdim doğrusu olsun. İnsanlar atadan yox, anadan yetim qalır. Hamı ölüb gedəcək bu dünyada kim qalır? Hər kəsin bir taleyi, hər kəsin bir baxtı var. Axı niyə tələsək, hər şeyin öz vaxtı var. Ömür də musiqi tək sonlanır həzin-həzin. Allah mənə qaytarıb aldığının əvəzin. Çox əzablar çəkmişəm, yaşayıram, diriyəm. Bir vaxt qəmli biriydim, indi xoşbəxt biriyəm.
çünki həyat gözəldir. Danışıram, gülürəm. Heç nəyi bilməsəm də təkcə bunu bilirəm. Mənim atam ölməyib. Oğlum adın daşıyır. Mən atamın çatmışam 39 yaşına. Oğlum hələ atamın uşaqlığın yaşayır. Atama qismət olan, qismət olar mənə də. Bir gün ölüb gedəcəm, doğulacam yenə də. Bir gün ölüb gedəcəm, doğulacam yenə də. Mən sən bir anlıq unutmaq üçün özümü əbədi unudam gərək. Adım bir dünyadır, özüm bir dünya. Dünyanı dünyaya tanıdam gərək. Dünyanı dünyaya tanıdam gərək. Təşəkkür edirik hər birimizə. Bəli, bəli, bəli. Çox maraqlı oldu, çox ləzzət elədi. Mən indi belə deyək də, müsiflər heyəti kimi qiymət verməyim, amma üçü də dəyərli sözləri idi. Allah üçümüzü də var eləsin. Nəyini məh lazımdır? İndi bu pomidor, xiyar və göyərtini yuyum və təmizləmək lazımdır. Ay, mehman suyu gətir. Qulağından gəlir. Zəhmət çək kəndi uşağı. Qulağın başı toz olan. Mehman, sən sinsatırsız, təsəvvür eləmək olmalı. Mehman, oğulsan. Orucluqdur da, su işinə baxır. Orucluqdur, su işinə baxır. Kərim, birdən bunu orada tut. Yeməyimiz 5 dəqiqəyə hazırdır, deyin biləsiniz. Mehman, gəl, bax gör, necə alınır. Bax, öyrənmirlər. Mən buradan başlamaq lazımdır. Birazdan gözəl bir dənə möhtəşəm qafiyə olacaq və ləzzətlidə deyişmə olacaq. Deyişmə. Bugün bəlkə belə iş görək. Mehman meyxana desin. Siz sintezator çalın. Mən gitarada. Mən də şey, çəkim operatörü. Operatörlər də gəlsinlər bura. Ruslanla meyxəri. Davara qoşanlar, bana yaxşı ip verirlər. Taşat da gitarada. Və salam. Oyaq darba dağın elədi, buna bax. Olmadı ki, kəndi uşaqda deyil. Ay, yox, sən yumurta daşlat da bir də. Seçib, seçib. Hə, hələ, bununla bütün kəndi yumurta. Gözlə bir dənə, bu istəyirsə bura vurum, bir dəqiqə deyəm. Ver bura vurum. Nəmi gözlə mən vurum bu dəfə. Vur, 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 vur. Nəyə sıxırsan ki, onu görürüm? Oya yenə bu qırıldı. Allah yenə bu qırıldı. Bula bu. Hələ, hələ, üçünü sındıra bilərəm. Doğrudan, gəl. Sən bu onu sındıra bilərəm. Yumurtanın tında belə verirsən ki, onu sındıra bilərəm. Bizə qab yenə lazımdır. Oya, bu onun hər yeri sındıra. Ay, beyma, sən zaten çəkilir. Bütün yumurtalarımı sındırdı. Yenə bir kətdə böyük. Çox bir yerləşməyəcək. Yerləşdir də bir Kənd həyat. Abi, uşaq vaxtı, gəlin taxta yumurta var. Gedirdim bütün kəndi yumurtaları, tutub gəlirdi. Taxta yumurta ilə? Ala, deyirəm, bəlkə bu da taxta deyir. Sən, oh, çox bilmiş olur. Biri var onun üstünət o ətəyi və bu kobra stili elədi nəsə. Olmaz ki. Özə görüm, o Nüsrət, bu mehman tam yumurtadır. Uşaqlıqda elə bu ləqəmi kobra mehmanıydı. Gözəllikdir də, gözəllik. Bəli, yeməyimiz hazırdır, amma deyirəm, yeməyin dadına baxmazdan öncə bir dənə də son olaraq möhtəşəm bir qafiyə gəlsin, ondan sonra yeməyimizi dadına baxaq. Buyurun, qardaşlar. Gedməyək öz nəfsimizin badına, söz qoşaq öz kəndimizin adına. Gəlindi bir yerdə baxaq dadına, yemək pişib qazanda hazırdır. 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 Verilişimiz başladı örmətdi. Ay məcid ol oyanda diqqətdi. Yemək gələr süfrəyə ləzzətdi. Samavarımız oyanda hazırdır. Samavarımız oyanda hazırdır. Yemək pişib qazanda hazırdır. Yemək pişib qazanda hazırdır.
süzgünən sən Bəh dərbi qoşub düzgünən sən Day yuvanma çayımı süzgünən sən Armudu istəkanda hazırdı Armudu istəkanda hazırdı Yemək pişir qazanda hazırdı Yemək pişib qazanda hazırdı Həmən dəstəyəm bir Fəridin sözünə İllərdir düşüb sənətin izinə Tək subaylar toy eyləsin özünə Şairlər toy nişanda hazırdı Şairlər toy nişanda hazırdı Yemək pişib qazanda hazırdı Yemək pişib qazanda hazırdı Bu verilişin başqa cürdü marağı Bizdə gəlib olduq onun qonağı Qonaq gəlir evlərə kənd sayağı Qonaq gəlir evlərə kənd sayağı Həmişə bizim komanda hazırdı Həmişə bizim komanda hazırdı Yemək pişib qazanda hazırdı Yemək pişib qazanda hazırdı Ay meyxanaya mənim də var marağım Sənətdə mənim çoxdur sorağım Şamahı əhli bir gün olar qonağım Seyid Lüboy məkanda hazırdı Seyid Lüboy məkanda hazırdı Yemək pişir qazanda hazırdı Yemək pişir qazanda hazırdı Bizim də meyxana olar payımız Məcid bugün üç nəfərdir sayımız Yeməyi hazır eyləmiş üç ayımız Armudu istəkanda hazırdı Armudu istəkanda hazırdı Yemək pişir qazanda hazırdı Yemək pişir qazanda hazırdı Dost gəlik öz dostuna yar olsun Dost gəlik öz dostuna yar olsun Hamı sözü üçün xiridar olsun Operatorlarımız var olsun Çəkillərin planda hazırdı Çəkillərin planda hazırdı Yemək pişib qazanda hazırdı Yemək pişib qazanda hazırdı Meyxanaya çoxdan olub marağım Rəşad Bakıda vardı mənim ocağım Şamaxı əhli bir gün olar qonağım Yemək pişir qazanda hazırdı Yemək pişir qazanda hazırdı Seyd şirin söhbət eyliyərsən Xoş arzu xoş niyyət eyliyərsən Rəşadı ziriyə dəvət eyliyərsən İftara Ramazanda hazırdı İftara Ramazanda hazırdı Yemək pişib qazanda hazırdı Məzid bizim yolumuz əsas yoldur Çiko semiskalarımız da boldur Semiskanın ləzzəti futboldur Otur yerin divanda hazırdı Otur yerin divanda hazırdı Yemək pişib qazanda hazırdı Yemək pişib qazanda hazırdı Ay, mən açmaram bu yerdə qəmxana Özümə seçmişəm iki həmxana Sən tək ləzzətlidir meyxana Mehman aranjımanda hazırdı Mehman aranjımanda hazırdı Yemək pişib qazanda hazırdı Yemək pişib qazanda hazırdı Nuş olsun Nuş olsun Bəh bəh deyib var Çiko Var olasınız Bu da bizim sponsorumuz Çiko'dan sizə Möhtəşəm, Qara İldirim tumlarıdır, çırtlayarsınız, ləzzətlə nuş edin. Çaxacı bu bugün, çaxacı. Qara İldirim bu gün çaxacı. Təşəkkürümüzü bildiririk Çiko'ya da bizim sponsorumuza və yeməyin dadına baxmaq. Vaxtı gəl, bunları biləyəsiniz. Qoyan tərəfə qoyaq ki... Qoyaq, hə, mehman, yaxınlaşın, yaxınlaşın görək. Bismillah. Qardaş, kənd sayağıdır. Biz dedik, burada nə qəşir, nə çəngəl, nə bıçaq, bax belə. Məcid, bir şey əlavə vermək istəyirəm. Buyur, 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 estağfurullah. Kərim qardaşımızın yaxınlarda ad günüdür. İstəyirəm elə fürsətdən istifadə edib, bütün dostlarımızın adına Kərim qardaşımızı təbrik edirəm. Təbriklər, təbriklər. Olsun, sənətində uğurlar. Təbriklər, təbriklər. Belə əziz tamaşaçılar, gəldik. Şamaxı da, kəndin adı həmçə yazılmaz. Sarxan kəndində. Bugün... Bir kənd sayağı bir veriliş seçdik, kənd sayağı bir yemək bişirdik. Mən hər kəsə dərin təşəkkürümü bildirirəm. Rəşad, ilk öncə sənə təşəkkür edirəm ki, qardaş. Bu cür şərait yaratdın bizə. Minnətdarıq, sağ ol, var ol. Və Rəşad Şamaxlı idi bugün qonağımız. Bugünkü növbəti qonağımız Ruslan Müşfiqabad, Mirfərid Zirəli.
Mehmay Samahı qəsəbə bizim balaca Kərim qardaşımız. Kərim Samahı təşəkkür edirəm. Əsas biz sənə təşəkkür edirik və bütün ARB kanalının kollektivinə, rəhbərinə təşəkkür edirik ki, belə gözəl verilişlər seçib həm insanları maarifləndirirsiniz, həm də bu kənd həyatının gözəlliyini göstərirsiniz. Təşəkkür edirik. Sağ ol. Bizdən üçün qulluğunuz da yox. Verilişin uzun ömürlü. Can sağ ol, sənə arzu edirik. Bıraq da lan müqayyət ol. Sağ ol, Seyid, təşəkkürlər. Baxımlı olsun. Efrəm abi sənə, var ol. Sağ ol, Mehman, minnətdaram. Hər kəsə təşəkkür edirik bu günlük bu qədər. Növbəti verilişimizdə, növbəti kənd sayağı həyatda görüşmək ümidi ilə. Sağ olun.